Əsas yenilik ondan ibarətdir ki, bütün müraciətlər elektron formada həyata keçiriləcəkdir. Bunun əsas məqsədi cənab prezident tərəfindən verilən göstərişlər ki, ümumilikdə dövlət qurumları tərəfindən verilən göstərilən xidmətlərin elektronlaşması. Bu bildiyiniz kimi məmurla vətəndaş arasında ünsiyyətin, birbaşa ünsiyyətin azaldılmasına, hər hansı bir tərəfdən mənfi neqativ halların belə baş vermək ehtimalını belə deyək ki, istisna etmək və digər və daha mühüm hesab edirəm ki, bizim halımızda ondan ibarətdir ki, bu daha çox rahat bir üsuldur. Çünki qanunvericiliyə əsasən müraciətçilər tərəfindən bir çox sənədlər doldurulmalıdır, təqdim olunmalıdır. Müasir elektron sistem imkan verir ki, müraciət edən onu günlərlə, həftələrlə edə bilər. Hansısa məlumat bugün var, o onu artıq təqdim edir. Hansısa imtahan nəticəsini gözləyir, onu 5 gündən sonra da edə bilər. Yəni, bu prosesi sadələşdirəcək və daha rahat edəcəkdir. O ki, qaldı seçim meyarlarına, seçim meyarları bəllidir. Biz bundan biraz öncə də, bir neçə ay bundan öncə də məlumat vermişdik ki, üstünlüyü biz daha çox magistr təhsilinə və PhD təhsilinə, yəni doktorantura təhsilinə gedən məzunlara, yəni bütün digər göstəricilər eyni olduğu təqdirdə, deyək ki, o zaman əgər rəqabət və seçim bakalavr və ya magistr gedən arasındadırsa, o zaman biz magistr seçəcəyik. Bu demək deyil ki, birbaşa bunu da bildirirəm ki, bakalavr üçün biz tələbə göndərməyəcəyik. Başqa əhəmiyyətli dəyişiklik prosesdə yoxdur. Proses tam şəffaf həyata keçiriləcək keçən ildə olduğu kimi.